Azərbaycanda sahibkarlığın prioritet qolu olan aqrar sektorun xarici investisiyalar vasitəsilə maliyyələşdirilməsini həmkarımız Bakısa Rüslamova araşdırıb, birlikdə izləyək. Kənd təsərrüfatının inkişafı, ekstremal yoxsulluğun sona çatması, rifahın artırılması üçün əsas vasitələrdən biridir. Bu sənayenin həcmi 5 trilyon dollara bərabərdir və daha da böyüyür. Analitiklərin proqnozlarına görə, mövcud tendensiyalar davam edərsə, 2050-ci ilə qədər tələbat 70% artacaq. Təbii ki, bu tələbat bərabərində kənd təsərrüfatının maliyyələşməsinə dəstək və buraya investisiya qoyuluşunun da artırılması zərurətini yaradır. Statistikalara görə, ərzaq və kənd təsərrüfatı sektoruna qlobal investisiyalar 2004-cü ildən itibarən 3 dəfə artaraq 100 milyard dollar aşıb. Ekspertlər düşünür ki, bu sektor investorlara digər sektorlara nisbətən daha yüksək gəlir qazandırır. Lakin bununla yanaşı, qlobal təcrübələr göstərir ki, kənd təsərrüfatı sayəsində yeni investisiya imkanlarını tapmaq asan deyil və buraya investisiya qoyuluşu, əkin, coğrafiya, toxum, eləcə də istehsal, emal və pərakəndə satış sahələrini ətraflı təhlil etməyi tələb edir. Potensialın çox hissəsi bəzi investorlara bəlli olmayan coğrafiyalardadır və dəyər zəncirinin müxtəlif hissələrinin necə fəaliyyət göstərməsindən asılıdır. Kənd təsərrüfatı sahəsinə qlobal sərmayə dəstəyinin böyük hissəsini Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, Dünya Bankı, Beynəlxalq Kənd Təsərrüfatı İnkişafı Fondu, Regional İnkişaf Bankları yatırır. Bugünə qədər Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı Beynəlxalq Maliyyə İnstitutu ilə birgə bu sektora 115 milyard Birləşmiş Ştatları dolları dəyərində investisiya cəlb edib. Dünya Bankının tərkibində kənd təsərrüfatı sektoruna investisiya proqramı da bu sahənin stimullaşdırılmasında əsas yatırım vasitəçisi hesab olunur. Bu proqram aqrar sahədə özəl sektorun inkişafı, pilot investisiya sxemlərinin tətbiqi, uyğun qrantlar əsasında kiçik həcmli kapital qoyuşlarının dəstəklənməsini özündə ehtiva edir.